9. fəsil. Qocalıq və cavanlıq qaydaları haqqında. Ey oğul, cavan olsan da qoca ağıl ol. Demirəm ki, cavanlıq etmə. Lakin özünü ələ ala bilən cavan ol. Dağınıq və ölüvay cavan olma. Diribaş cavan yaxşı olar. Filosof Ərastu demişdir. Cavanlıq da dəliliyin bir növüdür. Ona görə cavana dəliqanlı deyərlər. Bundan əlavə süst cavan olma. Diribaşlıqdan bəla törəməz. Amma süslükdən töyrəyər. Bacardığın qədər cavanlıqdan istifadə et. Qocaldıqda özün bacarmayacaqsın. Necə ki, bir qoca kişi demişdir. Cavanlığımda yaman fikir çəkirdim ki, heyf qocalığımda gözəllər məni sevməyəcəklər. İndi qocalmışam, mən özüm onları istəmirəm. Beyt Böyük tanrım, coşqın cavan çağımda gecə gündüz bu idi fikrim, sözüm. Qocaldıqda kim sevəcəkdir məni? Qocalmışam indi, sevmirəm özüm. Nə qədər cavan olsan da, izzətli və böyük Allahı unutma. Heç vaxt ölümdən arxayın olma. Çünki ölüm qocalıq və cavanlığa baxmır. Bu barədə əscədi belə demişdir. Yaşlı olsaydı ölüm hər zaman, qocalar ölərdi, ölməzdi cavan. Bil ki, doğulan mütləq öləcəkdir. Eşitmişəm ki, hekayət, bir şəhərdə bir dərzi var idi. Bu dərzi şəhər darvazasının yanında dükan açmışdı. Qəbirstanlığın yolu bu dükanın qabağından keçirdi. Dərzi mıxdan bir kuzə asmış və adət etmişdi ki, hər cənazə şəhərin darvazasından çıxarılanda o kuzənin içərisinə bir daş salsın. Ay qurtardıqda kuzənin ağzını açıb daşları sayar. Neçə adamın öldüyünü bilərdi. Sonra kuzəni boşaldar və yenidən daş salmağa başlardı. Bir gün çatdı, dərzi özü də öldü. Bir kişi dərzini çağırmaq üçün gəldi. Onun öldüyünü bilmirdi. Dükanı bağlı gördükdə qonşusundan soruşdu. Dərzi hardadır ki, qapısı bağlıdır. Qonşusu cavab verdi. Kuzədə. Ey oğul, ay qul, cavanlığına qürrələnmə. İstər tahayyətdə ol, istərsə məsiyyətdə. Hər vəziyyətdə olursan ol, lakin o böyük yaradandan çəkin və bağışlanmanı istə. Həmişə ölümdən qorx ki, ağır günahlarınla birlikdə dərzi kimi qəflətən kuzəyə düşməyəsən. Həmişə cavanlarla oturub durma. Hərdən bir qocalarla da gəlib gedişin olsun. Dost və aşnalarını həm cavan, həm qocalardan seç. Cavanlıq edib nə layiq bir iş görmək fikrinə düşsən, qocalar ona mani olarlar. Çünki qocaların bildiklərini cavanlar bilə bilməzlər. Hərçənd qocalara sataşıb gülmək cavanların adətidir. Qocaların cavanlığa ehtiyacları olduğu kimi, onların bu səbəbə ələ salıb hörməsizlik etmək cavanlara yaraşmaz. Əgər qocalar cavanlıq arzu edirlərsə, cavanlar da şübhəsiz qocalı qarşısında olarlar. Qocalar cavan olub, onun bəhrəsində görüblər. Lakin cavanların vəziyyəti daha çətindir. Onlar bu arzuya çata da bilərlər, çatmaya da bilərlər. Diqqətlə baxsan, hər ikisinin də bir-birinə ehtiyacı vardır. Hərçənd cavanlar özlərini hamıdan ağıllı, çox bilən hesab edirlər. Sən belə cavanlardan olma və qocalara hörmət et. Onlara nalayiq sözlər demə. Qocaların cavabı ağır olar. Hekayət Eşitmişəm, 100 yaşlı bir qoca varmış. Beli bükülmüş, qəddi kaman tək əyilmiş. Əsaya təkiyə edərək gəlirmiş. Bir cavan onu ələ salmaq üçün deyir, Ey şeyx, bu kamanı neçəyə alıbsan? De, mən də alım. Qoca deyir, Əgər ömrün olsa, səbr etsən, onu sənə havayı bağışlayarlar. Nə qədər layaqətli və istedadlı olsan da, yüngül beyin qocalarla oturub durma. Ağıllı, kamallı cavanlarla həmsöhbət olmaq, yüngül qocalarla həmsöhbət olmaqdan yaxşıdır. Nə qədər cavansan, cavanlıq et. Qocaldın, qocalıq. Bu barədə iki beytdə mən demişəm. Beyt, dedim ört qapını, buyur otağa. Könlümə hakim ol, qəlbimə ağa. Dedi, get ağ saçı, tutdur boyağa. Qocaldın, qoca ol, qoyulma lağa. Cavanlara qocalıq yaraşmadığı kimi, qocalara da cavanlıq yaraşmaz. Qocalıqda cavanlıq eşqinə düşən, məğlubiyyət zamanı qələbə şeypurunu çalana oxşar. Necə ki, mən zöhdiyyatda demişəm. Qoca vaxtı eşqə düşüb cavanlığa başlamaq, məğlub ikən zəfər təbli çalmaq kimi bir işdir. Şıltaq qoca olma. Deyiblər ki, şıltaq qoca daha pis olar. Murdar şıltaq qocalardan özünü gözlə. Qocalığa qarşı cavanlığa nisbətən daha lütfkar ol. Çünki cavanın hələ qocalmaq ümidi var. Qocanın isə ölümdən başqa bir gözləməsi yoxdur. Və başqa bir şey gözləyə də bilməz. Ona görə ki, sümbül ağardıqda onu bitməsələr özü tökülər. Eləcə də meyvə dəyədikdə dərilməsə özü düşər. Mən bu barədə demişəm. Beyt.
Əgər taxtın ayaqların ay üstünə belə qoysan, Süleyman tək dövlət və bəxt sahibi də əgər olsan, ömrün başa çatan zaman gərək yükü bağlayasan, çünki meyvə yetişdimi ağacda saxlayanmazsan. Əli Əmir Əl-Möminin də demişdir, ömür axıra yetəndə tez görünər nöqsanı, elə ki sona çatdı tərk eyləyər insanı. Onu da bilməlisən ki, səni həmişə olduğun kimi qalmağa qoymayacaqlar. Hisslərin kardan düşməyə başlayanda, görmə, danışma, eşitmə, qoxu bilmə, toxunma və dad bilmə qapıları sənin üzünə bağlananda, nə sən öz həyatından bir ləzzət alacaqsan, nə də xalq sənin varlığından razı qalacaq. Cəmaata yük olacaqsan, belə yaşamaqdansa ölmək yaxşıdır. Lakin elə ki qocaldın, gərək cavanlıq hoqqabazlıqlarından əl çəkəsən. Çünki ölmə yaxın olduqca cavanlıqdan bir o qədər uzaqlaşırsan. İnsanların ömrü günəş kimidir. Cavanların günəşi şərqdə, qocalarınki isə qərbdə olar. Qərbdə olan günəş isə batmış hesab et. Mənim dediyim kimi, qocalığın əlində acizdir dünya şahı. Sin 60-a çatdı mı, demək yaxındır səfər. Gündüz namazı keçmiş, gəlmişdir əsr namazı, əsr namazı getdi mi, gecəninki tez gələr. Buna görə qoca cavanlıq işinə düşüb özünü cavan kimi aparmamalıdır. Həmişə qocalara qarşı mərhəmətli ol. Çünki qocalıq elə bir xəstəlikdir ki, heç kəs onu yoluxmağa gəlməz. Elə bir dərddir ki, ölümdən başqa heç bir həkim onu sağalda bilməz. Ona görə qoca ölməyincə canını əziyyətdən qurtara bilməz. Hər xəstəlikdə yaxşılaşmaq ümidi var qocalıqdan başqa. O hər gün ağırlaşar və yaxşılaşmaq ümidi olmaz. Bir kitabda oxumuşam ki, adam 34 yaşına qədər hər gün boyca və qüvvətcə artar. 34-dən 40 yaşa qədər olduğu kimi qalar. Artıb əskilməz. Günəş də zirvəyə çatdıqda batana qədər yavaş hərəkət edir. 40-dan 50-yə qədər hər il keçmiş ilə nisbətən özündən daha çox zəiflik hiss edər. 50-dən 60-a qədər hər ay keçmiş aylara nisbətən daha çox zəifləməyə başlar. 60-dan 70-ə qədər hər həftə keçən həftəyə nisbətən daha çox gücdən düşər. 70-dən 80-ə qədər hər gün özünü dünənə nisbətən daha pis hiss edər. Əgər 80-dən çox yaşasa, saat ba saat dərdi, vəziyyəti artar. Nərdivanın pilləsi 40 olduğu kimi, ömrün də həddi 40 ildir. Pilləkənin kəlləsində yuxarıya yol tapa bilmədiyin üçün qalxdığın yolla yenə də aşağı inməyə məcbur olacaqsan. Hər saat dərd vəziyyətinin üstünə yeni ağrı və sancı gələn bir adam şadlana bilərmi? Ey oğul, görünür qocalıqdan sənə çox şikayət etdim. Nə etməli? İnsanlar qocalıqda çox giləylənərlər və bu heç də təəccüblü deyildir. Çünki qocalıq düşməndir, düşməndən isə şikayət edərlər. Necə ki mən demişəm. Ondan şikayət etsəm, təəccüblənmə məndən. O mənim düşmənimdir, giley olar düşməndən. Ey oğul, mənim ən yaxın dostum sənsən. Düşməndən isə şikayət yalnız dostlar edərlər. Allah qoysa sən də mənim kimi şikayəti öz övladına edəcəksən. Bu barədə mənim iki beytim də var. Qocalıqdan ah, kimə edim şikayət? Sənsən dərman bu dərdə, digəri yoxdur. Ey qoca gəl, dərdimi söyləyim sənə. Cavanların bu dərddən xəbəri yoxdur. Odur ki, qocalığın istirabını qocalardan başqa heç kəs başa düşməz. Hekayət Atamın hacibləri içərisində bir hacib var idi. Ona kamil hacib deyərdilər. Yaşı 80-ə keçmiş bir qoca idi. At almaq istəyirdi. Mehter ona bir cins at gətirdi. Rəngi gözəl, özü kök. Əli ayağı düz idi. Hacib atı gördükdə bəyəndi. Qiymətləşdilər. Lakin dişlərinə baxdıqda qoca olduğunu bildi. Almadı. Başqa birisi aldı. Mən ona dedim, ey acib, filankəs alan atı sən nə üçün almadın? Dedi, o cavan bir adamdır. Qocalıqdan xəbəri yoxdur. O at isə zahirən gözəldir. Əgər elə adam belə bir ata vurulursa, üzürlü hesab edilə bilər. Lakin mənim qocalıq əzab və əziyyətindən xəbərim var. Qocalığın nə olduğunu bilirəm. Qoca at alsam, bu mənim üçün üzürlü sayılmaz. Ey oğul, çalış, qocalıqda bir yerdə özünə məskən sal. Qocalıqda səfərə çıxmaq yaxşı iş deyildir. Xüsusilə yoxsul üçün. Çünki həm qocalıq düşməndir, həm yoxsulluq. İki düşmənlə yola çıxmaq isə ağıllı adama yaraşmaz.
Lakin əgər təsadüfən və ya zərurət üzündən səfərə çıxmalı olsan, Allah Təala sənə rəhm edib, qürbətdə işini düz gətirsə, bu, bir yerdə oturub qalmaqdan yaxşıdır. Belə halda öz doğma yurdunun havası başına vurmasın. Harada işini düz gətiribsə, orada da özünə məskən sal. Harada sənə yaxşı keçirsə, oranda özünə vətən hesab et. Doğrudur, deyiblər ki, vətən ikinci anadır. Lakin buna çox da alüdə olma və öz işlərinin yaxşı getməsinə çalış. Deyiblər ki, xoşbəxtləri xoşbəxtlik özü çəkər, bədbəxtləri isə doğma yurd. Lakin elə ki, işlərinin yaxşı getdiyini gördün, əlinə faydalı bir peşə keçdi, çalış onu əldən buraxma. Özünü orada möhkəmlət. Elə ki, möhkəmləndin, artıq şey tələb etmə. Qorx ki, artıq əvəzinə azlığa düşməyəsən. Deyiblər, yaxşı qoyulmuş şeyi daha yaxşı qoyma ki, artıq tamahlı gözündən daha pis vəziyyətə salmayasan. Lakin gün keçirib dövran sürməkdə baş pozuq olma. İstəyirsən dost-düşmən gözündə qədir qiymətin olsun, gələk xalq arasında əsil nəsəbin dərəcə və rütbən aydın olsun. Avara həyat keçirmə, öz yaşayışına fikir ver, ifrata varma.